Poliklinikası Peşəkar Həkim Komandası ilə 24 saat xidmətinizdədir. Siz burada özünüzə düzgün həkim seçib doğru məlumatlar alacaqsınız. Klinikamızda nevrologiya, UZI Doppler müayinəsi, fizioterapiya, endokrinologiya, kardiologiya, ginekologiya, xalq təbabəti ilə müalicə, gastroenterologiya, psixologiya, stomatologiya, terapiya və ən son avadanlıqlarla təchiz olunmuş laboratoriya və pasientlərə evdə xidmət mövcuddur. Ünvan: Abbas Mirzə Şərifzadə küçəsi 10. Əlaqə telefonları 051-290-6868, 051-290-6886. Təbii üsullarla min dərdi, min bir dərmanı Doktor Seyfəddin klinikasındadır. Qurbağa ilə, arı ilə, zəli ilə, bitkilərlə, məcunlarla, zob, migren, sinir sistemi xəstəlləri, ürək damar sistemi xəstəlləri, oynaq xəstəlləri, qurt xəstəlləri və digər xəstələrin effektli şəkildə müalicəsini ala bilərsiniz, sağlamınıza qovuşa bilərsiniz. Ona görə də Doktor Seyfəddin klinikasına müraciət etməklə sağlamınızın qayğısına qalın. Sağlam olun, xoşbəxt yaşayın. Əziz tamaşaçılar, bizim klinikada tam müasir üsullarla mədə bağırsağın tam olaraq müayinəsi və müalicəsi mümkündür. Ondan başqa qurt xəstəlikləri, lyamblaları və düz bağırsaq xəstəlikləri, xüsusən babasilin həm müalicə, həm də lazer üsulu ilə müalicəsi mümkündür. Ondan başqa bütöv iltihabi proseslər bağırsaqda, həmçinin də qaraciyər xəstəlikləri, hepatit B, C, D və digər xəstəliklər tam olaraq müalicəsi və sağalması mümkündür. Ala doktor tibb kursları fəaliyyətə başladı. Kosmetologiya, əczaçılıq, tibb bacısı, felçer, lazeroloq, fizioterapiya, akupunktur, diaqnostik müayinələr, mamalı, laborant, psixologiya, logoped, diatoloq, xalq təbabəti, hicama, stomatoloq assistenti və diş texniki üzrə tibb təhsili almaq istəyənlər qeydiyyata düşmək üçün müraciət edə bilərlər. Dərslər peşəkar həkimlər tərəfindən əyani və onlayn vasitə ilə keçirilir. Tələbələr nəzəri ilə yanaşı praktikada keçdikdən sonra diplom əldə edəcəklər. Peşəkarlarla sağlamlığa doğru yol, sən də bir peşəkar ol. Ünvan: Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 46B. Əlaqə nömrələri: 099-333-3258, 070-206-6026. Salam, axşamınız xeyir olsun, dəyərli izləyicilər. Hər bir kəsi xoş gördük. Mən həkim nefroloq Rəşid Mahmudov, böyrək sidi ifraza sistemi xəstəliklərinin müayinə və müalicəsinə məşğul oluram. Hər həftənin müxtəlif günlərində deməli Dünya TV kanalının efirində 1 saat, saat 10-dan 11-ə qədər 1 saat ərzində müxtəlif böyrək xəstəliklərindən, böyrək xəstəliklərinin yaranma səbəblərindən, böyrək xəstəliklərinə gətirib çıxardan digər xəstəliklərdən və ya böyrək xəstəlikləri varsa, hansı problemlərə yol aça bilər, digər orqanın necə təsiri var haqqında məlumat verirəm. Və bu gün də tam bir saat ərzində, saat 11-ə qədər inşallah bu xəstəliklər haqqında, yaranma səbəbləri haqqında, müayinələri və müalicələri haqqında əsas da bizim xəstəliklərin içərisində demək olar ki, pəhrizsiz, dietasız xəstəlik yoxdur və onlar haqqında məlumat verəcəm. Çünki son zamanlar müəyyən yay mövsümünə əlaqədar olaraq meyvələrdən sual verirlər ki, hansı meyvələri istifadə eləmək olar və biz müalicə dövründə bu meyvələri istifadə eləmişik. Bunların hər kimin ziyanlı, nə kimin xeyri ola bilər. Onlar haqqında məlumat verəcəm. Və məlumat verməmişdən qabaq onu qeyd edeyim ki, biz bu həftənin 4-cü, 5-ci, 6-cı və bazar günləri bölgələrdə olacağıq. Ayın 4-ü, yəni həftənin 4-cü günü Gəncə şəhərində Vest klinikasında olacağıq. 5-ində, 5 iyulda Goranboy şəhərində yerləşən bu möhtəşəm bir Medlife klinikası var, orada olacaq. 6 yılda Bərdədə Qarabağ klinikasındayıq. Yəni, biz izləyənlər bilir ki, bu illərdə artıq o klinika ilə çalışırıq və həftənin bazar günü, iyulun 7-sində
deməli Lənkəran, daha doğrusu Mingəçevir şəhərində yerləşən Grand River tibb mərkəzində olacaq. Və bu 4 klinikada səhər saat 10-dan sonuncu pasiyent bitənə qədər bəzən 2, 3, 4, 5, 6-ya qədər çəkə bilir. Bütün böyrəklə bağlı şikayət olan insanlar, CD fraza sistemində problem olan insanlar, CD kisəsi prostatla bağlı şikayət olan insanlar, zamanında uzun müddətli təzyiqdən, şəkərli diabetdən bizim ən yaralı yerimizdir bu. Əziyyət çəkən insanların müəyyən dövrdən sonra necə ki, ürək-beyin problemləri yaranır, dəri problemləri yaranır. Bunlarla bağlı böyrək problemləri də ola bilir və bunların böyrəyə yaratdığı fəsadlar varsa, hər hansı bir narahatçılıq varsa, müraciət edə bilərsiniz, ekran aşağısında nömrə qoyulub, 50 və 55, 536, 33, 23, həm zəng aktivdir, həm WhatsApp aktivdir. İndidən yaza bilərsiniz, veriliş vaxtı, verilişdən sonra gün ərzində də əlaqə saxlıq qəbulu yaza bilərsiniz. Əgər müəyyən olur, bəzən yataq xəstələri olur müəyyən bir xəstəlikdən və yaxud da ki, travmatoloji bir problemi olur, zaten ən əsas da bu çanaq oynağında olan sınıqlar, aşağı ətraflarda olan problemlər, onlardan dolayı hərəkət qabiliyyəti olmayan insanlar var ki, evdə tibbi xidmət göstərilir, müayinə olunur və çıxan cavabları baxır, başa düşmür və yaxud da ki, hər hansı bir həkim müayinəsində olubsa, yəni baxıbsa ona, tam başa düşmürsə ki, bunun böyrəyində, CD problemində, CD kisəsində, yəni CD fraza sistemi xəstəliklərindən hər hansı biri varsa və hansı dərəcədə təhlükəlidirsə, həmən o ekranın altında, aşağısında hal-hazırda 50-55, 536, 33, 23 nömrəsində göndərə bilərsiniz və ən azından, yəni ən azı məsləhət verə bilərik və orada nə olduğunu və bunun müalicəsi olunduğumu, olunmaq üzrədimi və yaxud da ki, gecikmiş haldımı və bunun sonu nə ilə qutara bilər, onlar haqqında məlumat verə bilərik və ona görə də, yəni hər hansı bir elə bir xəstələr varsa da müraciət edə bilərlər. Qalan günlər isə bu həftədən başqa, yəni bu həftənin 3 günü Bakı şəhərində olacaq. Bu gün, sabah bir də birisi gün. Qalan günlər artıq bölgələrdə, saydığım bölgələrdə olacaq. Bakı şəhərində də Yasamal rayonunda yerləşən Medflis klinikasında səhər saat 10-dan 2-yə qədər oluruq. Və əgər Bakı ətrafında yaşayan insanlar varsa, yaxındırsa, müraciət edə bilərlər. Amma bölgələrdən Bakıya həm havalar çox istidir, həm uzun müddət şəkərli diabet təzyiqlə əziyyət çəkən insanlar varsa, yəni saatlarla, neçə 100 kilometrlə yol gələ bilmirlərsə, bölgələrə müraciət edə bilərlər və Bakı şəhəri və onun ətrafında yaxın ərazilərdə müraciət olan, problemi olan daha doğrusu varsa, böyrəklə, sidiklə bağlı, prostatla bağlı kişilərdə və ya təzyiqin şəkərin yaratdığı hər hansı böyrək, sidik isə prostat problemindən əziyyət çəkənlər varsa, Bakı şəhərində yerləşən Yasamal rayonunda keçmiş Musabiyev parkı kimi tanınır o park, 21 nömrəli məktəblə üzbəüz Mediplus klinikasına müraciət edə bilərlər. 55 252 45 94 zamanla ekranda axır həm bölgələrin olacağımız klinikalar, həm Bakı şəhərinə və həm də nömrələr. Və hal-hazırda da ekran aşağısında Instagram səhifəsi görürsünüz ki, və şəxsən ona özüm cavab verirəm. Hər hansı bir müayinəniz varsa göndərə bilərsiniz, verilişdən sonra cavablandıra bilərik. Ümumiyyətlə, mən keçən dəfə bir statistika dedim və bəzən zəng elədilər, yazdılar, soruşdular gələn pasiyentlərdən ki, o statistikanın nəyə əsasən görsənir. Və günümüzdə, keçən dəfə dediyim və təzədən qayıtmayacağım, sadəcə bizə kəlmə deyim ki, günümüzdə olan cavan insanların, 20-30 yaş arası insanı, istər qadın, qız, gəlin, oğlan, kişi fərq eləmir. Olan insanların əksəriyyətində 25-30% şəkərli diabet, 20-25% yüksək təzyiqdən əziyyət çəkir və faciəsi də budur ki, çoxsu xəbəri yoxdur bundan. Bəzisi başım ağrıyır, nevroloji əlaqələndirir, soyuq əlaqələndirir, boynum arxasında duzlar var, onunla əlaqələndirir, amma baxırsan ki, təzyiqi 160-170-dir. Bəziləri gecələr tez-tez CD-yə gedir, cavan adamdır, 23-25 yaşı var, deyir, mənim bu yaşımda nə prostat problemi olacaq, nə sidik kisəsi problemi, ya böyrək problemi olacaq. Və şəkərini ölçdürür və baxırsan ki, 300-400-500 şəkər var və bu adam aylar dillərdir belədir. Bu problemdən əziyyət çəkir, amma heç bir dəfə də olsun həkim müayinəsindən keçmir və biz bunları gündəlik demək olar ki, görürük və digər kanallarda olanda da deyirik və gündəlik gələn xəstələr, hər hansı bir zənglər, yolda görən insanlar var ki, xüsusən də cavan yəni, insanlar, 23, 24, 25 yaş və belə suallar verirlər. Amma o demək deyil ki, hər gecə tez-tez CD-yə gedən, hər
susduyan insan və hər baş ağrıyan, boyun ağrıyan insan, hər başı gicəllənən insanın təzyiqi düşə bilər və ya qalxa bilər. Xeyr, onu sadəcə təyin eləmək lazımdır ki, nə ilə əlaqəlidir və necə ola bilər ki, bu təzyiq düşər, qalxar və ya şəkər düşüb qalxa bilər. Və çox da sual olunan, əslində bu hər yay olunur bu suallar və ən əsas da mövsümü meyvələr haqqında məlumat istəyirlər. Bu dəqiqə, düzdür, hələ vaxtı olmasa da, amma artıq gilə meyvələrdən olan qarpızın yemişin vaxtıdır və demək olar ki, əksəriyyət insanlarda bu dəqiqə elə bir insan çox nadir tapılar ki, yəni evinə bu meyvələrdən girməsin, almasın. Amma qarpız, bəli, biz onu elə bilirik ki, sudan ibarətdir, amma o su deyil, liflərdir və onu Allah elə yaradıb ki, bizə su kimi görsənir. Onu biraz böyütsək, biraz dərinə geçir, görəcəksiniz liflərdir və bu liflər insan orqanizmində əzələyə, bədənə su yığmaqla məşğuldur. Yəni, şiş verir bədənə və xüsusən də fitnesslər, idmanla ağır atletiklə məşğul olan insanlar belə meyvələrdən uzaq olurlar. Niyə? Çünki onlar arıqlama dövrünə gedirlər, aclıq dövrünə gedirlər və bir dilim qarpız bədəndə mayenin yığmasına qədər bərabər olur. Yəni, fərq hiss olunur, ağırlaşma hiss olunur. Amma böyrək xəstələrinə gəldik isə, xüsusən də sidik qovucu təsiri olduğuna görə, bəli, böyrəyin iltihabı xəstəliklərində, böyrək daşlarında, sonra sidik kisəsinin iltihabı xəstəliklərində göstərişdir. Prostatla bağlı olan problemlərdə göstərişdir. Çünki qarpızın tərkibində olan ehtiyatlar, minerallar, vitaminlər, bunlar insan orqanizmi üçün əvəz olunmazdır. Amma bu meyvəni elə insanlar yeyir ki, bunlarda ya sidiyində hədsi dərəcə zülal var və yaxud da ki, böyrək çatışmazlığı var. Və uzun müddət də bundan istifadə edirlər, hər gün demək olar ki. Və biz deyirik ki, çayı azaltmaq, tam kəsmək də olmaz. Əgər təmiz çaydırsa, rəng yox, təmiz çaydırsa, bəli, içmək olar. Yox, əgər təmiz çay içə bilmirsənsə, maye üstünü verməlisən, çiğ maye suya. Çünki o, sorulmadan, yəni daha doğrusu parçalanmadan birbaşa sorulan su, duz minerallardır və ana südüdür ki, bunlar dəyişikliyi uğramadan sorula bilir və xaric oluna bilir. Amma bu xəstəlikdə olan insanlar, zülallı problemi olan sidikdə olan insanlar, bu insanların və ya böyrək çatışmazlığı olan insanların, onsuz da bunların hər dəqiqəsində şişmələr olur. Gözündə olur, əyağında olur, göz altı nahiyə, göz qapağında, üz nahiyəsində və ya digər orqanlarda. Və gözlə görünəcək dərəcədə şişmələr olur. Və bunlar belə bir sulu meyvələri istifadə edirlərsə, bunlara əks göstərişdir, məsləhət deyil. Və yanaşı, yəni istər qarpız, istər yemiş, bunlar məsləhətdir. Yanaşı, əgər şəkərli diabet varsa, yanaşı təzyiqi varsa və üstəlik heç şəkərli diabeti təzyiqi yoxdur. Mədəaltı vəzində hər hansı bir qıda ilə bağlı, qıdalanma ilə bağlı pozunluğu var. Bir xronki iltihab proses var. Və elə insanlar çox vaxt qarpız yeyən kimi hədsiz dərəcədə köpürlər. Və hətta çoxsu da deyir ki, bu maye yığılıb bədənə, yəni qarına mayıdır. Tutaq ki, 3 kilo, 4 kilo, 5 kilo, 1 kilo yemişəm, 2 dilim, 3 dilim yemişəm bir oturuma. Və o mayen sidiklə çıxardır, amma o qarındakı şişkinlik getmir. Və çox vaxtda şübhələnirlər ki, maye qarına yığılır və təkrar ultrasəs, bir neçə günlər davam edir bu. Və təkrar ultrasəs mayenəyə gedəndə görürlər ki, yəni özlərinə əmin olmaq üçün şübhədən çıxmaq, görürlər ki, bütün mədə bağırsaq köpdür, qazdır və hətta o dərəcədə çox olur ki, orqanları görə bilmir. Xüsusən də qara ciyərdir, öd yollarda dalaqdır, ödün özüdür, öd kisəsi və ya hətta böyrəyə qədər, yəni o dərəcədə böyük olur ki, gedə bilmir. Niyə? Çünki yəni görmək olmur. Sənin mədə bağırsaq normal işləmir və sən yüklüyürsən bədəni. Bəli, dadı yaxşı ola bilər, sidiyə yaxşı apara bilər, ola bilsin ki, sən böyrəyindəsə problem yoxdur, amma hər şeyin norması var və normasında qidalanmaq lazım və hər şeyi dadımlıq eləmək lazım. Heç vaxt heç bir qidanı, heç vaxt heç bir qidanı doyumluq yemək olmaz. O kimsə deyir ki, ay doyumluq lazımdır və mən doymuramsa, o boş söhbətdir. Dadımlıq ol və gözün hər zaman su olsun, quru yemək, sulu yemək, meyvə nə olur olsun, yeməli nə varsa həyatda, içməli nə varsa həyatda, onun dalınca gözün qalmalıdır. Artıq yükləmə bir vaxtı bir problem çıxardacaq ortaya və çıxardır da. Eləcə də böyrək çatışmazlığı olan xəstələrin, xüsusən də gilə meyvələr içərisində ən bədənə lazımlı olan, bəli, qarpız yemiş lazımdır, bunların yeməsi məsləhət görülmür. Niyə? Çünki biri sidikdə zülalın artmasına gətirib çıxarda bilir, zülal artırsa da bədəndə şişlər əmələ gələ bilir, qalıcı şişlər olur,
Ola bilsin ki, müalicə alırsan, təzyiqin normallaşsın, dəri altına maya yığılır, təzyiq problemini təkrar qaytara bilir. Şirniyyat, şirin meyvə olduğuna görə şəkərli diabeti olan xəstələr şəkərini artıra bilir, təzyiq olan insanlar. Bizcə dilin bəs eləyir ki, onun şəkəri təzyiqi 1-5 qalxsın. Və böyrək çatışmazlığı olan xəstələrdə qanda da kreatin səviyyəsini artırır. Və ona görə də elədiyi müalicə, istədiyi hərəkət, elədiyi hərəkət, bəzilər deyirlər ki, mən suyumu içirəm, hərəkət də eləyirəm, dərmanları da vaxtı-vaxtına qəbul edirəm. Amma mənim şişim çəkilmir və ya kreatin qanda düşmür, silikdə zülal azalmır və yeməyini bir balaca qurcalayanda görürsən ki, bunun yeməyində hansı ki lazım olmayan, elə dediyi bir dilim, iki dilim olur ki, mənim tamamı çəkilir. Və o bir dilim, iki dilim sənin bütün sistemini çorlaya bilər. Ona görə burada əgər pəhriz saxlayırsansa, pəhrizdə o qidalar ümumiyyətlə yazılmayıb. Yəni yazılmayıbsə, sənin o nəfsin çəkir, saxlaya bilmirsən sözünü, yeyirsənsə və problemini də sonradan yaşaya bilirsən. Və böyrək daşları haqqında çox sual verirlər. Bizim daşlarla bağlı yaxşı uğurlu nəticələrimiz var. Bəlkə də izləyənlər arasında görürlər, bilirlər və bilənlər də var ki, axarda olan əksər insanlar dəfələrlə olub, ən qədər sayda xəstələr ki, əməliyyat yazılan xəstələrin müalicəsini daşla, axarda olan daş, böyrəkdən getmir söhbət. Sidi axarında tıxanıb qalan və böyrəyin hidronefrotik genişlənməsini, birinci və ikinci dərəcə olan vəziyyətini deməli, yoxlamaq üçün, daha doğrusu müalicə eləmək üçün çox əməliyyata göstəriş olunur. Amma müalicə müddətində bizim elə bir videomuz da var idi və çox gözəl də baxış toplamışdı və çox gözəl nəticə vermişdi. 15 gün ərzində, 16 gün ərzində, bəzən 21 gün ərzində o daşlar sidi axarına tamamilə düşür. Və düşəndən sonra, əgər o daş tam düşürsə, o bizə lazım olur və çox vaxt onu turluyurlar. Məqsəd o daşı bütöv halda, parçalanmamış halda salmaq deyil. Çünki axardan axara fərq var, başqa axarda zədələnmə yaradar. Yuxarı üç dəbirdən keçər, ortadan aşağı üç dəbirdə o silik kisəsindən birləşən yerdə büzülmüş bir sfinkter var ki, hansı ki o, biz ayaq üstə gəzirdik, o daim bağlı olur normalda ki, yatanda, gecə uzananda, görürsünüz, bizim siliyin heç vaxt geri qayıtmıyor. Səhər-səhər dursan ki, silik kisən dolu və tez bir zaman siliyə gedirsən. Amma o sfinkter olmasaydı, o qaydardı geri böyrəyə və bəzilərinə o çatışmazlıq olur ki, və ona görə də silik kisə dolu vəziyyətdə böyrətdə genişlənmə olur, boş vəziyyətdə genişlənmə azalır və daşın oradan keçməyə biraz çətin olur. Hətta parçalandan sonra kanal genişləndiricilərdən istifadə olunan sonra, iltihabı götürəndən sonra və daş qovucu preparatlar, istər təbii, istər kimyəvi olunan istifadə edəndən sonra baxırsan ki, bəli, oradan da keçib tökülür və o daş əgər diri düşürsə, orada o daş əkilir və əkiləndən sonra cavab ortaya çıxanda bilinir ki, bu daş nədə əmələ gələk və hansı qidalarla sən qidalanmalı deyilsən ki, o daş təkrar əmələ gəlməsin, təkrar-təkrar müalicələr və daşın tez-tez əmələ gəlməyi müəyyən vaxtdan sonra hətta düşməyə də bilir müalicənə və əməliyyat yolu seçilir və əməliyyatlar da artıq hər dəfə elə olunan əməliyyat, hər dəfə olunan böyrəkdə daşı zədələyir böyrəyə və nəticədə də böyrək sıradan çıxa bilir. Ona görə də bir vaxt ayrılır ki, artıq böyrək büzüşüb və biz ət parçası kimi orada qalıb və ona görə də yəni artıq istifadə yararsız bir orqandır, sidi filtrasiya eləmir, süzmür və ancaq qaldıqca da böyrəkdə digər böyrəyə də problem yarada bilir, ümumi orqanizmə problem yarada bilir. Və şəkərli diabet təzyiqdən çox vaxt sual verilir, bir də şişkinliklərdən. Ümumiyyətlə, bədəndə olan hər bir şiş böyrək deyil. Və bəzən sual verirlər ki, bizim bədənimiz bütün şişin içindədir. Səhər-səhər dururuq, əlimizi qatdalaya bilmirik. Və baxırsan ki, heç bir şişi yoxdur. Və ya tutaq ki, şiş var. Yəni, əgər sənin üzündə, gözündə, göz altında şişlər yoxdursa, birinci növbədə şübhələnmə olmaz ki, sənin sidiyində zülal çıxır və böyrək problemin var. Və əgər sidikdə zülal yoxdursa və sən sidiyə normal gedirsənsə, sidik sənə sidik qalıq qalmırsa və refluks yoxdursa, yəni böyrək sidik kisəsində sanki sidiyi sorur, qaytarır böyrəyə, böyrəkdə genişlənmə yoxdursa, durğunluq yoxdursa və sən daim hərəkətdəsənsə, heç vaxt belə deyək, uzun müddət durğunluq, oturaq vəziyyətində olmasa, dinamikan yerindədirsə, hətta normadan da artıq belə yerindədirsə və qidalanmağa, içdiyin maya fikir verirsənsə, əgər sən şişmələr varsa, burada siliyində zülalın ümumiyyətlə çıxışı yoxdursa, birinci növbədə böyrəkdən şübhələnmək düzgün olmazdır. Bəli, böyrək də yoxlanılmalıdır.
Amma böreğe kadar burada qalxanvari vəz var, zob deyilir. Ürək qan dövran sistemi var, damar qan dövran sistemi var. Bunlar limfa dövran sistemi var və bunların yoxlanışını eləyənlə bərabər, yani hamısının bir yerdə böreği de yoxlanış eləmək lazımdır və nəticə də çox vaxt böreğdən olmur. Və bəzən də səhvən olaraq silikovcılardan istifadə olunur. Yəni təzyiqi olmayan bir adamda 120-110, üstəndə qadınlar olur belə hallar. Daha çox qadınlar rast gəlinir. Görürsən ki, 110-dur, 120-dir, 100-dür təzyiqi və CD bədənə atmaq üçün istifadə olunan və məsləhət olunmayan qəti sürətdə qadağan silikovcılardan istifadə edirlər və bunun nəticələri çox ağır olur. Bəzən ilkin əvvəllər təsir göstərir, sonra təsir göstərmir. Artıq bədən uyğunlaşır və ümumiyyətlə üzr istəyirəm, sənin bədənin silikovculuq bədən deyil. Yəni böyrəyə o qədər naqruzka, o qədər güc salanı salıb daha da onu incitmək, daha da ona problem yaratmaq məsləhət deyil. İşin səbəbi aydınlaşmalıdır. Əgər yüksək təzyiqin varsa, burada qan dövranı sistemi, damar kapilər iri və xırda damar kapilər damar sistemində, orada o qapaqların olan problemi fonunda da yarana bilər. Çox vaxt əksər xanımlarda zobla bağlı şikayətlər olur. Bunlar da şikinlik verə bilir. Və indi ürək müayinəsi də olunmalıdır, limfa müayinəsi də olunmalıdır, böyrək müayinəsi də olunmalıdır ki, tam ortaq məxrəzə gələsən ki, əgər sənin sidiyində zülal yoxdursa və ya sənin şişin olma səbəbi nədən ibarətdir. Və şəkərli diabet haqqında da sual verilir. Çünki dəfələrlə olub ki, demək olar, hər veriliş biz danışırıq bundan. Ümumiyyətlə, il ərzində 4 dəfə, 3 dəfə yox, 4 dəfə şəkər yoxlanmalıdır. Və şəkərlə bir yerdə sən insulin dirənci və glikomaqlavin deyiləmişsən, bunlar da yoxlamaq lazımdır. Əksər insanlara baxırsan, çəkilidirlər və çəki də çox vaxt qarın nahiyəsində olur. 100 insanın, əgər o vəziyyətdə qarını varsa, onun 95-ni insulin dirənci yüksək olur. Yəni, bu demək ki, sən bədənin mədəaltı vəz qaraca öd yolları yüklə işləyir. Yəni, bu şəkər demək deyil. Və bunu tez bir zamanda aradan götürmək olar. Əgər aradan götürməyi hərəkətə bağlayırsansa, qaçmağa bağlayırsa, müxtəlif idmana bağlayırsansa, tək bununla da iş düzələs deyil. Əgər sən pəhri saxlamırsansa, heç vaxt bunlarda yenmə olmaz. Yəni, daha doğrusu yenmə olsa da belə sən istədiyin nəticəni əldə eləyə bilməyəcəksən. Və ona görə də davamlı olaraq pəhrizə mütləq fikir verilməlidir və baxılmalıdır ki, sən gün ərzində çəkinə uyğun zülal qəbulləməlisən, çəkinə uyğun karbohidrat qəbulləməlisən. Yox, əgər sən gün ərzində bütün gün özünü ac saxlayırsansa, və bəzən də işləyirəm ki, deyirlər, çox su içəndə insan köçələn bir şeydir, çəki artan bir şeydir, bədən şişən bir şeydir. Əgər sənin orqanlarında problem yoxdursa, böyrəyə normal işləyirsə və sən durğunluq vəziyyətində deyilsənsə, hərəkətin tam normaldırsa, onda artıq maye sənin bədəndə niyə durğunluq yaratmalı ki? 5 litr iç, 8 litr iç, 12 litrə qədər içə bilərsən, o sidiyindən çıxardacaq və heç bir şişinlik yaranmayacaq. Yetər ki, fiziki hərəkətlərini düzgün eləyəsən, düzgün bilən adamı yanlayasən. Nə qəbul eləyirsənsə, onu bilən adamdan soruşub qəbul eləyəsən. Əksər şəkərli diabet insanlar çox vaxt glikomaqlavin yaddan çıxır və yoxlatmırlar və bəzən baxırsan ki, 20 ildir şəkər xəstəsidir, 10 ildir, 15 ildir, 30-40 ildir şəkər xəstəsidir və glikomaqlavin nədir, adı nədir, onu yəni xəbərləri yoxdur və bilmirlər və bu nə qədər də bilinməyəcəksə də artıq sanki evin kanalizasiya sistemidir və bu kanalizasiya sistemi tutulub və bu ilk dəfə baş verir və sən bunu açırsan və bir müddət normallaşdırırsan. Yəni, bu deməkdir ki, bir müddət qidana fikir verirsən və qidalanma ilə bağlı görürsən ki, artıq özünü yaxşı hiss edir. Amma yenə yoxlanış olmur. Və müəyyən müddətdən sonra görürsən ki, böyrəklərdə fəaliyyətin, yəni ağrı da ola bilər və ağrısız da ola bilərsən. Çünki şəkərli diabetli insanlar var ki, bəzən axara daş düşür, heç bir ağrı olmur. Niyə? Diabetik neuropatiya sinir problemi yaradır ki, o sinirlər artıq sanki ifriz olmuş, ölmüş vəziyyətdə olur ki, heç bir ağrı hiss eləmirsən. Və dəfələrlə da olub ki, baxırsan ki, böyrəyində, sidiyində problem var və yaxud da ki, yoxdur, o biri böyrəyi iş görür və yəni insan dediyinə görə, xəstə dediyinə görə hiss eləmir heç bir fərqdə azalmanı. Amma böyrəkdə artıq 3-cü, 4-cü hidronefroz var, artıq o böyrək çıxmalıdır. Hətta elə böyrəyə stent qoyulub müalicə alanda da çox vaxt effekt vermir. Və ona görə də dəqiq, düzgün yoxlanış olandan sonra ortaya çıxır ki, hansı problemdir və nə ilə bağlıdır. Və sən evin kanalizasiyasını açsın.
və bir müddət su gedir və o zədəli bir yer kimi orada qalır. Və davamlı olaraq müəyyən müddətdən sonra həmən yerdə tutula bilir və ondan sonrakılar və ondan qabaq da tutula bilir. Çünki sən istifadə elədiyin suyu, qabı yuduğun qabda olan o yağ, o bəzi hansı ki onlar tullantı kimi istifadə olunmamalıdır, yəni o yoldan getməməlidir, onlardan istifadə edirsən və onlar xırda-xırda yığılırsan da yağlar və onlar soyuq suda donurlar və yolu bağlayır. Bir dəfə açırsan, iki dəfə, üçüncüdə nə edirsən, üçüncüdə artıq dəyişməyə məcbur olursan ki, və yaxud da ki, dəyişmirsən də istifadə eləyə bilmirsən və ya partlayır, artıq yaşadığın evi də su basır və dəyişməyə məcbur olursan. Amma biz böyrəyi dəyişmək məcburiyyətinə deyil yaxı, yəni bir qlikomoqlobinin yüksəlməsi, insulin dirəncinin, qanda insulin yüksəlməsi və şəkərin, şəkərli diabet olan insanlarda şəkərin nisbətinin, yəni ölçüsünün 250, 300, 400-ə qədər olması bu demək deyil ki, hansısa orqanı sən çıxardasan. Xeyr, birinci bunları aşağı yendirmək, uğram üstündən mübarizə aparmalısan və bunlardan da ən başda gedəni ağzı bağlamaq lazımdır. Yəni, hər deyilən qida yeyilməməlidir. Və hər deyilən qida yeyilmədikcə də, müalicə aldıqca da, bəli, hər zamanda effekti yaxşı olur. Və özünə baxdıqca, hərəkətində, gördüyün işin faydalı şəmsalında görürsən ki, artıq yüksəliş var, narahatçılıq artıq yavaş-yavaş keçir. Biz reklamları ayırırıq, 2-3 dəqiqədən sonra buradayıq, izləməyi unutmayın. Bakı şəhəri Yasamal rayonu Abbas Mirzə Şərifzadə küçəsində yepyeni klinika, Alo Doktor klinikası. Sağlamlığınızı etibar eləyin Alo Doktor klinikasına və ən peşəkar həkimlər müasir avadanlıq Alo Doktor klinikasındadır. Saatlardan növbə gözləmədən bir zəng ilə düzgün həkim seçib doğru məlumat alın. Çünki Alo Doktor klinikası peşəkar həkim komandası ilə 24 saat sizin xidmətinizdədir. Klinikamızda nevrologiya, terapiya, fitoterapiya, fizioterapiya, hirdoterapiya, kardiologiya, endokrinologiya, ginekologiya, psixologiya, pediatriya, dental implantologiya, stomatologiya ilə yanaşı, müasir laboratoriya və digər xidmətlər də var. Həmçinin Alo Doktor klinikası bir zəng ilə evə tibbi çağırış xidməti ilə də sizin sağlamlığınızı qoruyur. Alo Doktor klinikası ilə sağlamlığınıza bir zənglə qovuşun. Ünvan: Abbas Mirzə Şərifzadə küçəsi 10. Əlaqə telefonları 051-290-6868, 051-290-6886. Təbii surlarla min dərdi, min bir dərmanın doktor Seyfəddin klinikasındadır. Qurbağa ilə, arı ilə, zəli ilə, bitkilərlə, məcunlarla, zob, migren, sinir sistemi xəstəliləri, ürək damar sistemi xəstəliləri, oynaq xəstəliləri, qurt xəstəliləri və digər xəstələrin effektli şəkildə müalicəsini ala bilərsiniz, sağlamlığınıza qovuşa bilərsiniz. Ona görə də doktor Seyfəddin klinikasına müraciət etməklə sağlamlığınızın qayğısına qalın. Sağlam olun, xoşbəxt yaşayın. Əziz tamaşaçılar, bizim klinikada tam müasir üsullarla mədə bağırsağın tam olaraq müayinəsi və müalicəsi mümkündür. Ondan başqa qurt xəstəlikləri, lyamblaları və düz bağırsaq xəstəlikləri, xüsusən babasilin həm müalicə, həm də lazer üsulu ilə müalicəsi mümkündür. Ondan başqa bütöv iltixabi proseslər bağırsaqda, həmçinin də qaraciyər xəstəlikləri, hepatit B, C, D və digər xəstəliklər tam olaraq müalicəsi və sağalması mümkündür. Axşamınız xeyir olsun, yeni qoşulanları salamlayıram. Mən verilişin birinci yarısında müxtəlif böyrəklə bağlı verilən suallar haqqında, xüsusən də mövsümü meyvələrin yeyilmə qaydası, olar mı, olmaz, olar haqqında danışdım. Müəyyən suallar vardı ki, onlar haqqında məlumat verdim və şəkərli diabetlə inşallah davam eləmək istəyirəm və sonra inşallah təzyiqlə bağlı bir neçə kəlmə deyəcəm.
və verilişi davam etdirməmişdən qabaq biz bölgə səfərlərini deyim ki, yəni biz ayın 4-ü, yəni bu həftənin 4-cü günü Gəncə şəhərində Vest klinikasında olacağıq. 5 iyulda Coranboyda Medlife klinikasındayıq. 6 iyulda Bərdədə Qarabağ klinikasında, 7 iyulda Mingəçevirdə Grand River tibb mərkəzində olacağıq və hər 4 xəstəxanada, hər 4 klinikada səhər saat 10-dan sonuncu pasiyent bitənə qədər bütün böyrəklə bağlı şikayətlənən insanlar, CD fraza sistemində, prostat problemlərində narahatçı olan insanlar müraciət edə bilərlər. Müəyyən xəstələr var ki, uzun yolu, 100 kilometrlərlə yolu, saatlarla yolu qət edib paytaxta gələ bilmirlər. Amma biz getdiyimiz bölgələrə yaxın 15-20 dəqiqə yarım saatlik yolları var ki, yəni müraciət orada müraciət edə bilərlər. Ekran aşağısında nömrə qoyulub 55-536-3323 həm zəng nömrəsidir, həm WhatsApp nömrəsidir. Əlaqə saxlaya bilərsiniz. WhatsApp-a yaza bilərsiniz. Qəbula yazılıb gələ bilərsiniz. Bəzən də bayaq dediyim kimi elə xəstələr var ki, yataq xəstələrdir. Müəyyən ya ürəklə bağlı, ya beyinlə bağlı problemlər var və ya hansısa bir travmatoloji problemləri var. Bud canaq problemləri, yəsir bud baldırda problemləri var. Hərəkət məhdudiyyəti var. Əgər hər hansı bir müayinələrdən keçmişsinizsə və əlinizdə CD analizi, qanda böyrəyin göstəriciləri, mineralların analizi və müəyyən böyrəklə bağlı şübhəli olunduz, yəni şübhələndiyiniz müayinələr varsa ki, hansı ki cavablarını tam bilmirsiniz, ekran aşağısında hal-hazırda görsənən nömrəyə göndərə bilərsiniz. 55-536-323 yaza bilərsiniz və ən azından biz ora sizə məsləhət verərək kömək eləyə bilərik və burada olan vəziyyətin yeni başlamış vəziyyətdir, ağırlaşmış vəziyyətdir və bundan sonra nə olacaq, müalicəlikdir, yoxsa artıq gecdir, bunlar haqqında məlumat verəcəyik. Qalan günlər isə həftənin bəzən 4-5 günü Bakı şəhərində yerləşən Yasamal rayonunda keçmiş Musabeyev parkı deyilən bir ərazi var, onun yanındadır, 21 nömrəli məktəbdən üzbəyiz MediPlus klinikasında, deməli səhər saat 10-dan saat 2-yə qədər. Bölgələrdən olmayan, paytaxtdan və bura yaxın ərazidə yaşayan insanlar müraciət edə bilərlər. Ekran aşağısına nömrə qoyulub 55-252-45-94 və həm WhatsApp aktivdir, həm zəng aktivdir, həm də aşağıda sağda Instagram adresimiz yazılıb ki, şəxsən özüm cavablandırıram və müayinələriniz varsa, nəsə soruşmaq istəyirsinizsə, müraciət edə bilərsiniz və biz orada deməli suallarınızı cavablandıra bilərik, atdığınız analizlərə qarşı bir məsləhət verə bilərik. Və şəkərli diabetdən danışırım. Şəkərli diabet xəstələrində o glikomaqlobin söhbətini elədik və dedik ki, evdəki kanalizasiyaya bənzəyən bir şeydir. Yəni, nə qədər yüksəkdə olarsa, bəzən hətta böyrək çatışmazlığı xəstəsidir və 3 ayda davamlı olaraq müalicə olunur. Qanda kreatin səviyyəsi 450-420-400 aşağı düşmür və ta o vaxta qədər ki, glikomaqlobin 8.5-9 və 7-dən aşağı düşmür. Və 3 ay keçəndən sonra artıq görürsən ki, düşüb 6-5-10-5-ə, artıq onda sxematik olaraq gedən müalicə demək olar ki, eynidir. Tərkibcə dərmanlar adları başqa da olsa, tərkibcə eynidir və baxırsan ki, artıq irəliləyiş hiss olunur. Yəni, sanki bir damar yol açılır. Bir sistem qoyursan, damar iynəsi vurursan və damara kateter yerdirsən, yəni damara yol açırsan, belə deyək. Və sanki elə bir damarın da yol açılır, sanki təmizlənmiş formada olur və oradan artıq qan normal şəkildə axıb gedə bilir. Və bu glikomaqlobin hissi olan şəkərli diabet insanlarında çox vaxt nə qədər yüksəkdə qalarsa, bir o qədər böyrək fəaliyyətində tez deməli, problemlər başlaya bilər və geri dönməz problemlər başlaya bilər. Elə xəstələrin ümumiyyətlə ultrasəs müayinəsində böyrəyə baxırsan, sanki əzilmiş, tapdalanmış bir böyrəkdir. Yəni, sanki bir bozarmış deyim, ağarmış deyim, nəsə bir rəngdə olan, yəni normal böyrə rəngində olmayan bir böyrəkdir. Normal başlı qan dövranı da yoxdur və CD əmələ gəlmə sistemi də normal deyil, normal CD frazı yoxdur və elə xəstələrin CD analizində baxırsan ki, bütün nitrit, keton cisimləri, sonra askarbin, zülal, sonra leukosit, bakteriya, göbələk, hər şey olur onların, epitel, silindir, hamısı olur orada. Və sən burada lazım olan, bədənə lazım olan, lazım olan elementləri, zülalları itirdikcə də artıq onsuz da şəkərli diabetə bədən immuniteti aşağı olur. Və sən bunu sidiklə itirdikcə də daha da zəifləyirsən və istifadə elədiyin qida hətta pəhriz qidasıdır, yəni qüvvətli qida deyil və onunla bərabər də artıq hərəkət sistemində zəifləmə olur. Xüsusən də yaşlı insanlar, yaş 60-dan 65-dən olan insanlar, xüsusən 65-dən yuxarı olan insanlar, böyrəyə çatışmaz olan insanlar çox vaxt müalicə effekt vermir. Niyə? Çünki
keçən verişdə dedim. Hətta bir neçə dəfə də yəni həftənin 4-cü günü biz 3-4 gün qabaq olmuşduq efirdə. Hə, bir neçə dəfə də zəng vurub sual verirlər. Yəni bəli 10 xəstənin 5-ində, 6-sında alınar, 4-ündə, 5-ində alınmaya bilər. Amma cavan insanlarda adətən bu demək olar ki, göstərici 80-85%, yəni o qədər dəfələrlə çoxdur. Yaşlı adamların bədənində ümumiyyətlə təzələnmə prosesi yoxdur. Qeyri-uzuv maddələrin sayı o qədər çoxdur, yəni çoxalır, getdikcə çoxalır və artıq orqanlar fəaliyyətini qismən başa vurmuş sayılır. Yəni təzələnmə getmədiyir, orada təzələnmə olmayan yerdə də heç vaxt nəsə irəliləyiş əldə eləmək olmur. Ona görə də 100 elə bir yaşlı olan xəstədə, əgər yüzündə də böyrək çatışmazlığı problemi varsa, onun 50-sini, maksimum 45-50-sini müalicəyə müəyyən müddətə qədər, az bir müddətə qədər saxlamalı. Qalan vaxtlar selə xəstələr deməli, çox vaxt müalicəyə tabi ola bilmirlər və tez bir zamanda diyazə düşürlər və klinik əlamətlər başlayır. Ürək bulanmalar olur, öyümələr olur, iştahsızlıq olur və bunların fonunda da, onsuz da bu insan zülallı qidalardan, yəni keyfiyyətli zülal, toyuq əti yeri, orada da zülal var, balıq ətində var, çəpiş ətində, amma mal əti, qoyun əti və yumurta qədər keyfiyyətli zülal yoxdur və o dərəcədə insanı gümrah, ayaq tutacaq zülalı yoxdur. Bu zülalları qəbul edir və bədənin onsuz da qeyri-uzuv maddələrlə doludur, təzələnmə prosesi yoxdur və üstəlik xəstəliyi var və bundan yanaşı artıq xəstədə pəhriz qidası istifadə olunursa, bəli, belə insanlar yaşla əlaqədar olaraq halsızlıq, ürək bulanma, səbəbsiz tezdən öymələr, CD frazında dəyişənlik. Baxırsan ki, bəli, CD-yə normal da gedə bilər. Ətrafında, ayaqlarında, əllərində şişləri yoxdur, amma yenə də halsızlıq fonu yeməyə, yeməmək qabiliyyəti, yəni iştahsızlıq, ürək istəməmək, sanki yeyib doymuşam və yaxud da ki, iştah çəkmir ki, qida yeyim və qida yeməyəndə də yəni, tək müalicə ilə heç bir şey olmur və elə xəstələrdə də heç vaxt qidalanmanı düzəldəcək dərman iynə də yoxdur. Var hormonal dərman iynələr eləyəcəksən və bu tərəfdən də başqa problem çıxardırsan. Ona görə də yaşlı insanlar xüsusən diqqətli olmalıdır. Əgər elə bir narahatçıqları varsa, birinci növbədə vaxtından üstünə düşmək lazımdır. Vaxtında ona məsuliyyətli və yanaşmaq lazım, laqeyd olmaq lazım deyir ki, onsuz da bu xəstəliyi səndə irəlilədikcə, problem dərinləşdikcə bütün orqanlara, beynə də təsir edir, qaraciyərə də təsir edir, mədə bağırsağa da ən əsas da ürək fəaliyyətini poza bilir və bunun fonunda da artıq səndə digər müayinələr, müalicələr lazım olur və hamısı bir yerdə yığışır, gündəlik 10-15 dənə dərman olur və bu dərmanların da öhdəsindən gəlmək çox çətin olur. Ona görə də vaxtından qabaq elə insanlar diyazə düşməyə məcbur olur. Və əgər yanaşı şəkərli diabeti varsa və yanaşı yüksək təzyiqdən əziyyət çəkirsə, bu xəstələrdə artıq problem digərlərinə baxanda daha çox qabarıq şəkildə göstərir və daha tez xəstəni yıxır. Yəni, xəstəni məğlub edir xəstəlik və ona heç bir iynə dərman da kömək eləyə bilmir. Keçən dəfə mən o statistika demişdim, şəkərlə bağlı və təzyiqlə bağlı və təsadüfi olsa da, yəni düzdür, rast gəlinir, tez-tez rast gəlinməsə də, amma rast gəlinir. Baxırsan ki, 21-22 yaşında cavan uşaqlardır, subay oğlan uşaqlardır, 200 təzyiq, 190 təzyiqlə gəzirlər və əksər hallarda ağrı verə bilir, boyun arxası, baş ağrısı verə bilir, göz qızarma verə bilir və xəstə bundan şübhələnir ki, mənim gözüm niyə qızardı, bir gün, beş gün, on gün, əgər problem yaratmayıbsa, çox nadir insanlar onların içində ki, gəlib müayinə olunurlar ki, baxsınlar təzyiq nədəndir. Və əksəriyyət də elə yaşlayan insanlar təzyiqin yüksəlməsini nevroloji sistemdə, əsəb nervi sistemində problem olması ilə əlaqələndirirlər. Və belə baxanda o yaşda insanların əksəriyyəti əsəb nervi içində olur. Əksəriyyətində fikir beyində formalaşır. İşsiz, gücsüz olan insanlardır. Gecə normal yuxu yatmırlar. Daim beyində fikir fırlanır. Gözləri yumuf yatırlar, amma beyin daim işdir. Və səhər-səhər duranda da bəzən təzyiqlə oyanırlar, təzyiqin yüksəlməsilə oyanırlar. Və təsadüf müayinəyə gələn insanlar arasında baxsan ki, artıq böyrək fəaliyyətində ciddi dəyişkənlik var. Düzdür, büzüşməsi yox. Çatışmazlığı yox, amma böyrəkdə sanki qidalanma yoxdur. Yəni, acından ölür böyrək. Böyrəyin qan dövranı çox aşağı səviyyədədir. Və yüksək təzyiq, 190-200 təzyiq, baxırsan ki, artıq gözün altında, göz qapaqlarında, ümumiyyətlə, üz nahiyyəsində şişlər yarana bilir. Və bu şişlərin fonunda da artıq CD-nin analizində baxırsan ki, zülal çıxır. 1000 ola bilir, 500 ola bilir, 2000, 3000 ola bilir. Və bunlar da getdikcə, artdıqca,
Bunlar uzun müddət davam elədikcə artıq böyrəkdə geri dönməz problem, böyrək çatışmazlığı yarana bilər. Yəni bir təzyiqin verdiyi baş ağrıyın, göz qızarmasını, arada bir olan ürək bulanmanı soyuqla, əsəb nervi sistemi ilə əlaqələndirən adamlar bir müddət sonra artıq görürlər ki, böyrək fəaliyyəti ciddi dərəcədə zədələnib və bu ciddi dərəcədə zədələnibsə də artıq o yaşdan başlayaraq 20 yaş, 21 yaş, hətta 15-16 yaş bizdə xəstədə olmuşdu. 13 yaşında 220 təzyiqi var idi, 14 yaşında 250 təzyiqi var. Və bu fonda artıq geri dönməz proseslər başlayır. Yaş cavan orqanizm inkişaf eləməkdədir, hələ bu 22-25 yaşına çatmayıb və hələ ki bədəndə proseslər gedməlidir, amma belə xəstələr bir təzyiqin ucubatından, bir təzyiqin verdiyi problemi yaratdığı böyrək problemi ucubatından və sağlamlığa qarşı olan biganəliyin fonunda o yaşda olan 13-14 yaşında, 20 yaşında olan insanlarda baxsan ki, dietik məhsullara keçirlər. Yəni, bu insanın o yaşıdır ki, bu mal əti, qoyun əti, yumurta yeməlidir. Həftədə bir dəfə də olsa, həftədə ki, amma indi artıq nə qədər ömür davam eləyir, siritə çıxan zülala görə, təzyiqin yaratdığı böyrək, xronki böyrək xəstəliklərinə görə, yəni çatışmazlığa görə artıq bunlar bu qidaları qəbul eləyə bilmirlər və ona görə də əksər o yaşda olan, 13-14 yaşında olan, 15 yaşında olan, istər 21 yaşında institut tələbələri var ki, zehni inkişafdan geri qalırlar, fiziki inkişafdan geri qalırlar, nə oxuyurlar, yaddaşında qalmır heç nə. Hərəkətlərində problem olur, başqaları kimi yəni, dərsdə uzun müddət otura bilmirlər. Dərsdən sonra müəyyən bir axşamlar əyləncəli bir yerlərə gedə bilmirlər. Çünki sağlamlıq ona icazə vermir. Qəfil təzyiqin qalxması olur, qəfil CD problemi yaşayır, ürək bulanmalı olur, gicəllənməli olur, narahatçıqları çoxalır. Və bunlarla əlavə də qidalanmanın zəifləməsi, yəni toyuq ətinə həftədə bir dəfə, həftədə bir dəfə balıq ətinə, əgər fosfor yüksək deyilsə, ağartı məhsullardır, göy-göyərtidir, bunların tamamilə dayandırılması artıq insan orqanizmindəki, böyüməkdə olan orqanizmdəki, inkişafda olan orqanizmdəki yolları demək olar ki, bağlayır və ona görə də digər dəyişənliklər ortaya çıxır. Və bizə verilən suallardan biri də ən aktual sualdır ki, hamiləliyin müəyyən müddətində böyrəkdə nə problem yarana bilər? Ümumiyyətlə, indi baxırsan, 6-7 ayında hamiləlikdir. Artıq böyrəyində hidronefroz yaranır. Bəzən şübhələnirlər ki, daş ilişib qalıb axarda və axar daralıb. Bəli, axar daralıb, bu daş olmaya da bilər. Amma hamiləlik müddətində sidi axarında daralmalar günü bu gündə görsənib və bu gələcəkdə də görsənəcək. Və ondan əlavədə 6-7 ay hamilədir, gəlir oturur həkim qabağında, bir balaca əlini belə qoyanda baxsan ki, bütün əl, hətta bu barmaqların falan qalan aralarında olan o ara tamamilə dolmuş olur. Yəni, bütün şiş olur. Əl, əyaq, üz, göz. CD-nin analizində baxırsan, tək bir CD-nin analizində, heç ultrasəs müayinə digər göstərəcə yox. CD-nin analizində baxırsan ki, artıq siritdə aşırı dərəcədə zülal çıxışı var. Və hamiləliyin artıq nefropatiyası başlayıb və bu yüksək təzyiq yarada bilir. Çox nadir görsənir ki, təzyiq vermir. Normal hansısa soruşdan əksinə təzyiq aşağı olur. Amma baxırsan ki, 170, 160, 180, 200-ə qədər, 220-ə qədər təzyiq yüksələ bilir və bu yüksəlmiş təzyiq həyat üçün, həm ananın üçün, həm uşaq üçün qorxuludur, təhlükəlidir və hər an, hər hansı biri və ya hər ikisi itirilə bilər və mütləq mənada yataq rejimində və ya ev şəraitində varsa, əvvəl xəstəsənar şəraitdə həm ginekoloji, həm də nefroloqun, həm ginekoloqun nəzarəti altında uzun müddət müalicə alınmalı ta hamiləlik qutarına qədər. Amma hamiləlik qutardı, mənim şişim çəkildi, CD-mi analiz verdim, zülal təmizdir və bu demək deyil ki, nə vaxtsa sənin CD-ində zülal çıxmayacaq və ya sənin problemin qutardı. Xeyr, çünki hamiləlikdə aparılan müalicələr sadəcə hamiləli başa çatdırmaq üçün olan müalicələrdir. Yəni, normal, effektiv bir şey yazmaq olmur, çünki hamiləliyi var və ona hər hansı bir əks və əlavə göstərişləri də ola bilər. Və sidikdə yanma göynəmədən çox sual verilir. Xüsusən də kişi xeylaqlarında var ki, məsələn, cavan oğlanlardır 25-30 yaşında və prostatında sadəcə xranki prostat və heç bir böyümə, adenoma yox, hiperplaziya yox və yolu kəsmir, sidiyinə napor var, amma sidiyə gedəndə yanma göynəmə olur. Bu çox vaxt sidik kanal iltihabı, hətta prostatın iltihabında bakteriyal prostat deyilən bir şey var, bir xəstəlik var ki, bunun fonunda da yarana bilər və
Sidi kisə dolu vəziyyətdə bir ultrasəs müayinədə baxsan ki, cavan oğlan 23-25 yaşı var, sidi kisənin divar qalınlığı 8-9-10 mil. Artıq burada sistit və uretrit, hətta biraz da yuxarı geçsən, görərsən ki, böyrəklərdə də var və piolosistit, uretrit əlamətləri var. Və bunlar nə qədər burada qaldıqca da davamlı olaraq sistitdə yanma göynəmə veriləcək və yaşından asılı olmayaraq, düzdür, 50-55 yaşını keçəndən sonra biraz çətin müalicə tabi, amma cavan insanlarda, müəyyən yaşda olan insanlarda aparılan müalicənin sadəcə 55-60% effekt verir. Bəli, insan var ki, bir resept müalicə ilə, bir, iki dərman, üç dərmanla illərlə olmaya bilər. Amma bu demək deyil ki, bu keçib getdi. Xeyr, çünki müraciət forması, yəni müraciət olunanda artıq bu gecikmiş forma xroniki vəziyyətə səbəb olan, yəni xroniki vəziyyətdə olan problemə görə müraciət olunur. Heç vaxt kəskində müalicə olunmur. Kəskində müəyyən ağrı kəsicilər, spazma götürənlər, müxtəlif paketlər, dərmanlar, siroplar içilir və artıq problem ağrı kəsdi. Mən sizə deyə normal getdim, sağaldım. Fikirləşirlər və bu artıq keçir xroniki formaya. Və bir ömür durduqca da bu insanı incidir. Və elə insanlar birinci növbədə qazlı sudan, soyuq sudan, tamamilə rəngli sulardan xüsusən də evdə hazırlanmayan şirələrdən qəti qadağan istifadə eləmək ani bir momentdə, yəni bir udum, bir yarım stəkan, dörddə bir stəkan, bir 50 milli olan su, bəli o problemi təzdən və hədsiz dərəcədə problemli şəkildə, yəni narahat eləyəcək dərəcədə qaytara bilər geri. Ona görə də belə xəstələr mütləq mənada ancaq otaq temperaturu, hətta biraz isti olsa daha yaxşı olar, çünki otaq temperaturunu ilıqdan biraz sərin olur. Ona görə çox vaxt incidir bu xəstələri. Amma otaq temperaturu və ondan bir balaca isti 28-29 dərəcə, 27-dən aşağı olmamaq, yəni 25 ən minimumudur, o da hətta sərindir. Amma ən minimumu 25 dərəcədən aşağı olmayaraq maye qəbulu olunmalı yalnız və yalnız çiğ su. Gündəlik normal çay miqdarı 2-3 stəkan olmalı və daim aktiv hərəkət, daim nəzarətdə saxlanmaq, vaxtaşırı müalicə eləmək, vaxtaşırı müayinə olunmaq lazımdır. Qadınlarda isə bu problem, bəli, eyni klinika verir, yanma göynəmə verir, silin kisəsinin divar qalına baxsan 7 milli, 14 milliyə qədər qalxa bilir və bu qədər çöküntünü təmizləmək nə qədər vaxt aparır və bəzən də dediyim kimi 55-60% müalicəyə tabi olur. Amma bəzən baxırsan ki, bu şikayətlər qadınlarda uzun müddət müalicə almanı baxmayaraq 3 ay, 6 ay keçmir. Və bu artıq stetoskopiya tələb edir. Və bir stetoskopiya elif çəri gələn baxırsan ki, artıq sidi kisəsini sidi kanala keçən yerdə qadınlarda qısa və elini olur, elini olur deyə onlarda daha çox xəstəlik rast gəlinir. 3-4 dəfə, 2 dəfə artıq kişilərə nisbətən rast gəlinir. Və bu kanala keçən yerdə bir qızartı var. Yəni hiperemik ocaq var. Və bu hər zaman aktivdir. Və hər zaman qıcıq verir. Çünki niyə? İfraz olunan böyrəkdən gələn sidi duzlu olur, yandırıcı olur, kəskin ağrılı olur və o gələb hər dəfə onu keçəndə yandırır və özündən asılı olmayaraq yığırsan. Və ona görə də əksər insanların, yəni sidiyə getməyə qorxursan, saxlayırsan sidiyə ki, getsəm ağrıyar və gedirsən, tam sidik kisə boşalmır, bu kişilərdə də olur. Və ona görə də sidik kisədə sidik qalır, çökür və divar qalınlaşdırır. Bir tərəfdən yolunda problem var, bir tərəfdən böyrək iltihabı var, yəni uzun müddət olan insanlar demək olar ki, hamısında var. Genişlənməyə qədər var. Bir tərəfdən də sidik kisənin divarı qalındır və bu ifraz olunan sidik çölə tam çıxa bilmir və sidik qalıq qalır, yığılır və sidik kisəsinin divarını çətinləşdirir. Bəzən sual verirlər ki, mən müalicədən sonra sidik kisəmdə 50 milli qalır, 70 milli qalır. Yəni bu 55-60% müalicəyə tabi olan bir şeydir və heç vaxt da müalicəyə başlayanda heç vaxt da deyilə bilməz ki, tamamilə 30 il qabaq kimi olacaq, 20 il qabaq kimi olacaq. Xeyr. 5 il qabaq ki, 3 il, 1 il qabaq ki, xeyr, sidik kisəsində normalda qalıq qalmamış sidik kisə yoxdur, amma qalığın norması var. 25 milli, 20 milli qala bilərsə, bu heç vaxt da şikayət, amma qaldı ki, 200 milli, 150 milli, 140 milli qalarsa, əlbəttə ki, buna rahatlıq verəcək və problem yarada biləcək. Və eyni ilə də qidalanma rasiyonu, maye qəbulu rasiyonu, eyni ilə kişilərdə, cavan oğlanlarda olduğu kimi qızlarda, qadınlarda da eynidir. Sular normal şəkildə və qidalanmana xüsusi fikir vermək lazım. Əsas da yağa və sulu yemək. Gün ərzində bir dəfə də olsun, hər gün bir dəfə sulu yemək yemək lazımdır. Və belə insanların sidiyin əkilməsində demək olar ki, əksər hallarda Escherichia coli bakteriyası çıxır. Və mən bu bakteriya haqqında müəyyən vaxtlarda, həftə müəyyən günlərə danışmışam və bilməyənlər bilsin, bəlkə də indiyə kimi
bizi dinləməyənlər olub, eşidə bilməyənlər olub. Eşelik koli bakteriyası, hər hansız birinizin qabağınıza sidiksə, sidiyin ümumiyyətlə, ümumiyyətlə varsa və ya əkilməsi varsa, əkilmədə baxırsınız ki, orada E. coli yazılan, K-nı C hərfi ilə yazılar, coli yazılan bakteriya çıxır. Və bu, bağırsaq çöp infeksiyasıdır. Və bağırsaq çöp infeksiyasının sidik hissəsində nə işi var? Əksəriyyətinə sual versən ki, higienik qaydalar və çoxsu, demək olar, hamısı, bütün qadınlar, bütün kişilər təmizlikdən danışırlar. Ər hansı bir natəmiz bir yerdə yaşamırlar, rütubətli bir yerdə yaşamırlar. Amma bağırsağında olan problemi qeyd eləmirlər. Qəbizliyin olubsa, bəli, 3 gün, 4 gün, 1 həftə böyük barə çıxmayanlar da olur. Mədə bağırsaq pozuntusu, bu bir dəfə olanda da bəs edir. Və uşaqlıqda çox vaxt biz həmişə deyirik, gələn valideynlər deyir ki, əgər uşağın 5 yaşı varsa, 2 yaşında, 3 yaşında mədə bağırsaq pozuntusu, hər hansı bir qidadan zəhərlənmə olubsa, onun axıra kimi müalicəsi olunmalı, axıra kimi müayinəsi olunmalı və tam sıfırlandan sonra siz müalicəni dayandırmalısınız həkim nəzarətinin altında. Amma təsir olsun ki, yüksək temperatur qalxır, ya ev şəraitində temperatur salırlar, müəyyən təbii vasitələrdən qarını bağlayan müxtəlif meyvələrdir, qidalardır, istifadə edirlər, sulardır, damcılardır, müəyyən aptiklərdən, əczanlardan alınan dərmanlar istifadə olunurlar və qarın dayan temperatur düşdü və mənim hər bir şikayətim həll olundu, heç bir problem olmaz və elə uşaq böyüyür. 7-8 yaşına çatanda bəzən tez başlayır. 7-8 yaşına çatanda görürsən ki, artıq sidiyində yanma göynəmədən şikayət eləyir və sidiyə getmədə tam gedə bilmir sidiyə. Sidik hissəsində sidik qalır. Və bir balaca bir ginekolojiya, pediatrik baxışı olan görürsən ki, içərdə sidik kanalında qızartılan mələ gəlir. Bu adamın 5-6 yaşı var, 7 yaşında qız uşağıdır. Bu gələcəyində bu necə olacaq bunun vəziyyəti? Və elə insanlar çox vaxt uzun müddət uşaqlıqda dərm müalicə alırlar 2 ay, 3 ay, 5 ay, 1 il və keçir gedir, heç vaxta şikayət olmur. Gəlir, böyüyür, ailə qurur, hamilə qalandan sonra başdır ortaya çıxır. Və sidik hissəsinin bu qədər yanma göynəməsindən hətta dəfələrlə olub ki, eşitmişik ki, hamiləliyi 7-ci ay, 6-cı ay hamiləliyi və illər sonra çox vaxta tapılan hamiləliyi sonlandırmaq fikrə gəlirlər ki, artıq biz dəyən dözə bilmirik ağırlara. Çünki boş qarnı olanda istifadə olunan o tərkibi istifadə olunan dərmanlar hamiləli müddətində qəti qadağan istifadə oluna bilmir. Müəyyən hamiləli problemlər yarada bilir, dölün qan dövranına, ürəyinə, digər orqanların inkişafına problem yarada bilir. Ona görə elə bir fikrə düşürlər ki, hamiləliyi sonlandırır. Amma müəyyən vasitələrlə, hətta isti vannalarla belə, müxtəlif dərmanlı nadların çəkmirlə, dərmanlı vannalarla belə istifadə eləməklə hamiləliyi başa vurmaq olur. Bəli, çətin bir haldır. Bu çətinliyi əvvəl fikirləşmək lazım idi. 15 il qabaq, 10 il qabaq və müəyyən bir dərman müalicə alandan sonra mən sağaldım, heç vaxt şikayətim olmayacaq, keçirirsən xroniki hala və bu sidik daim ifraz olunur. Bir vaxtda bu qaynayıb çıxır ortaya və təəssüf olsun ki, hamiləlik vaxtında çıxır. Və insanlar var ki, 30 ildir bu əziyyət çəkilə bu problemlərdən, gəlib çıxır 65-70 yaşına və bir yanaşı şəkərli diabet, bir təzyiq problemi olur. 20 ildir, 10 ildir, 50 ildir, 30 ildir bu xəstələrin əziyyət çəkir və yanaşı sidik hissə problemi də var, sidik kanal problemi var, kişilərdə prostat problemi var. Bu xəstəliklər də onu dəfələrlə dərinləşdirir və ona görə də çox vaxt elə müalicələrdə deməli, effekt vermir və heç vaxt da yaxşılığa doğru irəliləyiş olan bir şey olmur. Ona görə vaxtında diqqətləmək lazımdır, vaxtında təyinatı düzgünləmək lazımdır, vaxtında müayinə olunmaq lazımdır ki, bu halların qarşısı alınsın, ağırlaşmağın qarşısı alınsın və zamanla da özünü o bir digər bir insanlardan fərqli hiss eləməyəsən, sırf xəstəliyə görə, sırf ağrıya görə. Və prostat problemlərinə gələndə isə, ümumiyyətlə, müəyyən yaş dövründən sonra bu hormonal dəyişkənlik fonu, yanaşı gedən xəstəliklər prostatda problemlər yaradır və hər tizilər tez-tez durmaq da problem prostatdan olmaya bilir. Sidik hissədən olmaya bilir. Burada neurogen sidik hissə fonu da ola bilər, şəkərli diabet də ola bilər, təzyiq problemi də, digər-digər xəstəliklərdən ola bilər. Və əgər 55-60 yaş və onun üzərində yaşdasısa, burada prostatın heç olmasa ildə 2 dəfə ultrasəs müayinəsi olunmalıdır. Əgər hər hansı bir hiperplazik dəyişkənlik, adenomatoz düyüm varsa, bu mənim ilk əvvəllərdə sidiyimə təsir eləməyə bilər və ya naporu sidiyin təzyiqini aşağı salmaya bilər. Amma mən
vaxtında muayene olub, müalicə almıram deyə, qanda PSA-ları yoxlatmıram deyə, xüsusən də o 60-65-70 yaşında insanlar ki, mənə heç olası deyil, yəni indiyə qədər bu yaşdan yaşamışam, amma bir vaxtı artıq yavaş-yavaş sidin şırnağı zəifləyir, təzyiqi, haçalanmalar olur, nazirləşir, sonra tamamilə keçir damcı-damcı, sidiyə sonra tamamilə dayanır. Və əgər sənin yanaşı hər hansı bir təzyiqlə, şəkərlə əziyyət çəkirsən, problemin varsa və çox vaxt elə insanlar sidiyə getmək üçün həddən artıq gücənmələrə yəni gücənirlər. Və o gücənmək sənin sidik səndən sidiyi çölü atası bir şey deyil. Əksinə sən gücəndikcə bir tərəfdən şəkəri, bir tərəfdən təzyiq alırsan, böyrək fəaliyyətinə mənfi təsir edirsən, gücənmənin əksinə yolu daralmasına qədər gətirib çıxarda bilirsən ki, bəlkə də sakit 10 dəqiqə olsaydı sakit vəziyyətdə daha çox sidiyə gedərdi. Və bu da qalıq sidiyin qalmasına gətirib çıxarda bilir. Və bu dəqiqə günümüzdə əksər prostat adenomasından, prostat hiperplaziyasından əziyyət çəkən insanlar sidik kisəsi problemləri və böyrək problemləri yaşayırlar. Bizim vaxtımız bitir və mən sonunda onu deyim ki, biz iyulun 4-ü, yəni bu həftənin 4-cü günü Gəncədə Vest klinikasındayıq, 5 iyulda Coranboyda Midlife klinikasındayıq, 6 iyulda Bərdədə Qarabağ klinikasında və 7 iyulda Mingəçevirdə Grand River tibb mərkəzindəyik. 50-55-536-33-23 zəng, WhatsApp aktivdir, yaza bilərsiniz. Zəng vura bilərsiniz, qəbula yazıla bilərsiniz. Bölgələrdə əgər paytaxta gəlmək imkanınız, sağlıq durumunuz icazə vermirsə. Qalan günlər isə həftənin 4 və ya 5 günü Bakı şəhərində Yasamal rayonunda yerləşən Mediplus klinikasında saat 10-dan 2-yə qədər bütün böyrəklə bağlı olan insanlar, ətrafı yaxın yerdə yaşayan insanlar müraciət edə bilərlər. 55-252-45-94 zəng, WhatsApp aktivdir. Mən sizinlə sağollaşıram, gecəniz xeyirə qalsın. İnşallah növbəti verilişlərdə görüşənə qədər sağlam olun.